Bir neçə gündə Azərbaycandan Rusiyaya keçmək istəyən yük avtomobillərinin böyük növbəsi yaranıb. Hazırda biz Samur Gömrük Keçid Məntəqəsinin qarşısındayıq və indiki vaxtda təxminən 1000-ə yaxın yük avtomobili Rusiyaya keçmək üçün növbədə dayanıb. Əksəriyyəti Rusiyanın ayrı-ayrı şəhərlərinə meyvə tərəvəz aparan sürücülər 5 gündür sərhəddə qaldıqlarını bildirir. Onların sözlərinə görə avtomobillərdə soyuducu işləsə də kənd təsərrüfatı məhsulları artıq xarab olmaq üzrədir. Bəzi yük maşınlarında isə texniki problem müşahidə edilir. 5 gündür buradayıq, kesə bilmirik. İndən sonra da bir 4 gün, 3 gün buradayıq yanada. Məhsul məhv olur. Günü-gündən yaşmalıdır. Məhvə gedir. Yemək problem, çay problem. Maşından içində də qaz yandırma olmur, Allah eləməsin, biri yandı, hamısı yanasıdır. Yüküm xurmadır, Şəmkirdən Çeliyabinskiyə gedirəm. 4 gündür burada gözləyirik, hələ bir cavab yoxdur, görə indi o setimi satana bıraxacaqlar, gedəcəyik. Nə əziyyət çəksiniz burada? Əziyyət odur ki, maşında gözləyirik, maşında yatırıq, əziyyətimizdir. Söyüqdür, salyaka işlədirik, maşın. Xınindəki keyfiyyət itir. Valla biz çox əziyyət çəkirik. Soyuqda, qiyamatda gəlirik. Maşın durduqca xarab olur. Bax, o durduqca özünə paduşka partiyibdir. Bax, belə əziyyət çəkirəm, bax, gör. Biz də... Neçə gündür buradasın? 4 gündür. Rusiya ərazisinə keçmək istəyən yük avtomobillərinin növbəsi ilə bağlı məsələyə Samur Gömrük Keçid Məntəqəsindən aydınlıq gətirildi. Qeyd olundu ki, yaranan çətinlik qonşu ölkənin Gömrük Keçid Məntəqəsi ilə bağlıdır. Samur Gömrük Postunun rəis Mavini Firdovsi Əbilovun sözlərinə görə növbənin yaranmasına səbəb mövsümlə əlaqədar ölkəmizdən keçən tranzit yük nəqliyyat vasitələrinin sayının artmasıdır. Rusiya tərəfində yerləşən Gömrük Keçid Məntəqəsinin infrastrukturu isə gün ərzində 200-dən artıq nəqliyyat vasitəsinin keçidini təmin etməyə imkan vermir. Bu da öz növbəsində tıxaca səbəb olur. Göründüyü kimi biraz sıxlıq yaranıbdır. Bu sıxlıq mövsümlə əlaqədar olaraq, ölkə ərazisindən tranzit keçən yük nəqliyyat vasitəsinə əlaqədar olaraqdır. Buna baxmayaraq, Samur Gömrük Postu gün ərzində 250 və daha çox yük nəqliyyat vasitəsinin keçidini təmin edir. Keçən 3 gün nəzərə alsaq, yanvar ayının 29-unda 214 yük nəqliyyat vasitəsi keçidini təmin etmişdi. Yanvar ayının 30-unda 203, ayın 31-ində isə 232 yük nəqliyyat vasitəsini keçidini təmin etmişdi. Lakin qarşı tərəfin Gömrük Keçid Məntəqəsinin infrastrukturu bu sayda yük nəqliyyat vasitəsinin keçidini imkan yaratmır. Buna baxmayaraq, Samur Gömrük Postu hal-hazırda gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Gördüyünüz bu sıxlıq tez bir zamanda gömrük əməkdaşları tərəfindən aradan qaldırılacaqdır. Samur Gömrük Postunun rəsmisi həmçinin qeyd etdi ki, sərhəd keçmə proseslərinin intensivliyinin artırılması məqsədi ilə ölkəmizin gömrük orqanları qarşı tərəfdəki həmkarları ilə mütəmadi olaraq müzakirələr aparır, sıxlığın aradan qaldırılması ilə bağlı müvafiq tədbirlər görülür. Məlumat üçün bildirək ki, hazırda Prezident İlham Əliyevin Xanoba Gömrük Postunda tikinti işləri ilə bağlı tədbirlər haqqında sərəncamına uyğun olaraq artıq Dövlət Gömrük Komitəsi bu istiqamətdə müvafiq işlərə başlayıb. Tikinti işləri başa çatdıqdan sonra isə şimal istiqamətində yerləşən gömrük postlarındakı növbələr tamamilə aradan qaldırılacaq.